Kişilərin beyni axşamlar daralır, gecələr isə bərpa olur. Kaliforniya Universitetinin alimləri tərəfindən aparılan maraqlı bir araşdırma bu fenomeni açıqlayır və nəticələr həqiqətən də heyrətləndiricidir. Unikal araşdırmada alimlər bir neçə 24-26 yaşlı kişinin beynini 30 gün ardıcıl müşahidə edib. Tədqiqat The Journal of Neuroscience jurnalında dərc olunub. Kişi beyni gün ərzində müəyyən ritmlə pulsasiya edir. Ümumi həcmdə və kortikal qalınlıqda nəzərə çarpacaq dərəcədə azalma saat 8-dən sonra müşahidə edilir. Ancaq bir gecədə bu daralma bərpa olunur. Qadınlar da gündəlik hormonal dalğalanmalarla üzləşir. Ancaq menstrual dövrün uzun müddətli hormonal dəyişiklikləri səbəbilə bu fərqliliklər gizlənə bilir. Tədqiqatçılar zehni funksiya, emosiya və hərəkətdə iştirak edən beynin boz maddəsinin həcmindəki dəyişiklikləri də qeyd edib. Axşama doğru bu 0,6% azalır. Təsirə məruz qalan ərazilər motor koordinasiyası, məlumat ötürülməsi və yaddaşın saxlanılmasına cavabdehdir. Yəni, bu beynin strukturlarında dəyişikliklər müxtəlif gündəlik funksiyalara potensial təsir göstərir. Kişilər axşama doğru daha aqressiv və ya emosional olur.